Salam, xoş gördük, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Abşeron Düzələt Mərkəzindən sizi salamlayıram. Abşeron Düzələt Mərkəzi, Lökbatan yolu. Korpus 1-ci sıra, 15-ci korpus 3-cü magazində. Bizi gəlib burada məhsullarımızla tanış ola bilərsiniz. Məhsullarımız, əsas məhsullarımızın üstündəki odur ki, evi izolyasiya edir, yayda sərin, qışda isti. Bəzi orada biraz suallar var, deyirlər daş, bəli, daşın öz gözəlliyi var, təbii daşı, termoaqlayın da, termoaqlayın üstünlük yoldan ibarətdir ki, evi termoizolyasiyadır, yayda sərin, qışda isti. Bunu bura bir qəşək-qəşək, bir də uzunluqları bunların, belə uzunluqları var, bax, bunların uzunluqları 2 metrənin 60 cm-dir. Bunu bura bir qəşək-qəşək. Bunlar bax, belə krasın alanda, bax, qəşək-qəşək, ne olur, bütün buranı belə bir götürəsən, bax, pəncərə kənarıdır, padagonikdir, sokul karnızdır, şubadır, kitablardır. Belə bir götürəndə, birinin bir kvadratı tam təhvili gəlir, çıxır 45 manatdır. Bax, buranı qəşək-qəşək. Özündə bilirsən, deyil olsan, bu işin canavarsan, qəşək-qəşək götür. İndiyə dur. İndi inşallah bir asla-asla belə kvadratı çəkəndə sonra keçəcəm bura. Arzu əlmiyor, dodağı nə dişləyirsən? Dodağı dişləməyə, belə asla-asla keçməyə. Gözünü də sıxmırsa dedik edəmi ki, səni ələ verirəm. İndi buranı çəkəyəm. Bura necə çıxırıq? Burada çox var, bu şuba. Yəni bu şuba tutulur, hə, topçı dekorun məhsullarıdır bunlar. Üstləri kras kumudur, burada elə, yəni gördüyünüz mağdan hamısı da üstləri görüncü. Bu da ki, abisə boyunca sırasıdır. Yəni bu şubada heç kimdə yoxdur, bu şuba sırf izahidir. Yəni bunlar 40-ın yıqa var, 50-ın 50-yə var. Məsələk istəsəz, bunu sipariş verə bilərsiniz. Nəmişlik tamamilə qarşısınalı, nəmişlik divarlar görülmür, nəmişlikə sonu göstərir. Absorb tekstürünü, bunun absorb tekstürünü. Bak, bunun sonu 12 manata, 10 manata, yəni paqonometrəsi 8 manata, 7 manata.